Yurufilik təlimi və onun Seyyid İmadəddin Nəsimi, Fəzullah Nəyimi kimi nümayəndələri bildiyimiz kimi mənsub olduqları 15-ci əsrdə çox ciddi təqiblərə məruz qalırdılar. Yurufilik amansızlıqla susturulur, yatırılır və onun nümayəndələri də amansızlıqla öldürülərək həyatdan qoparılırdılar. Lakin Nəsimi də, Nəyimi də həyatda olmasalar da Yurufi ideyaları hələ də ayrı-ayrı şairlərin yaradıcılığında, düşüncəsində yaşayırdı. Yəni bu məktəb var idi. 16-cı əsrdə Şah İsmail Xətainin hakimiyyəti dövründə isə Yurufilik siyasi himayə qazandı. Bunun səbəbi isə o idi ki, Şah İsmail Xətai Sələfi Nəsiminin həm şəxsiyyətinin, həm yaradıcılığının böyük pərəstişkarı idi. Və dövrünün bir çox şair hökmdarları kimi, şair hökmdar Şah İsmail Xətai də əsərlərində, xüsusən qoşmalarında Seyyid İmadəddin Nəsimiyə çox istinadlar edirdi. Onun şeirlərindən biri belə söylüyor. Könlünə gətirmə şəkki ilə güman, Seyyid Nəsimiyə de, ol olduşan, Tanrı ilə min bir kəlam söyləşən, Əli Mədinədə Musa Turdadır. Bu qoşmasında Şah İsmail Xətai əslində Seyyid Nəsimiyə istinad edərək öz müasirinə bir növ nəsiyyət verir. Onu öz inamında, öz əqidəsində möhkəm olmağa çağırır və Seyyid Nəsimidən də bununla ibrət götürməyə çağırır. Nəsiminin Kimsə gümanı zənni ilə olmadı həqqi ilə biliş kimi qəzəlinə bir istinaddır. Şah İsmail Xətainin zəngin poeziyası ərəb, fars və türk dilindədir. Lakin onun yaradıcılığının bu üç dilli əsərlərinin əsas hissəsi məhz ana dilində yaradılmışdır. Bunlar qoşmalar, qəzəllər, tərkibbənd, tərcibbəndlər və həmçinin iri həcmli poemalardır. Və bizim bu gördüyümüz Xətai yaradıcılığına həsr olunmuş zalımızda onun əsərlərində çəkilmiş müxtəlif illüstrasiyalar və həmçinin onun məşhur Dəhnamə məhbət mövzusunda olan əsərinə toxunmuş xalçanı görə bilərsiniz. Əslində, 16-cı əsr Azərbaycan ədəbiyyatında elə Həbibi, Şah İsmail Xətai, Qurbani yaradıcılığı ilə Azərbaycan poeziyasına yeni bir dalğa daxil olur. Bu isə aşıq şeiri janrında yazılmış əsərlər idi ki, bunlara varsaq şeirləri deyilirdi. Və Şah İsmail Xətai poeziyasının böyük bir hissəsini onun dördükləri, qoşmaları təşkil edirdi. Bunlar fəlsəfi məzmunda, məhəbbət mövzusunda, dini mövzuda olan qoşmalar idi. Və dövrün musiqi məclislərində beləcə çox ritmik, axıcı dili, şirinliyi ilə, dilinin şirinliyi ilə fərqlənən bu qoşmalara çox asanlıqla musiqilər yazılırdı, bəstələnirdi və beləcə musiqi məclislərində ifa olunurdu.